Bel. Eğer Aydındır. ver buyurun. Evet. Maraqlı sualdır. Evvela Sümer dilinde olan metinlerin çok az bir kısmı çap olunubdur. Hele çoxu çap olunmayıb, onlar gil lövhə şeklindedir. Geçen defa da dedim ki, onların çoxu elə İstanbul, ne bileyim Berlin, Amerika, elə İraqın özünde arxivlerde yatıp kalır. Mütəxəssislər lazımdır ki, o yazıları okuyup ortalığa çıxartsınlar. Hele ki məlum olan Şumer metinlerine göre, o Şumer metinlerinde işlenen Türk sözlerini ilk defa Lance Birgis bu arada, çünkü o büyük Şumerologuydu, Sümer şunasıydı. Ve onda diyeyim ki, bayağı o söhbətim yarım çıkaldı. Atatürk ki deyirdi, Türkiye'de kadim Türklerin yurdu olubdu. O hem de bununla kalmadı. O Türk Dil, Tarix ve Coğrafya Fakültesi kurdurdu. Sonra Tarix ve Dil Qurumu yarattı ki, bugün de hemen qurum Atatürk'ün vesayeti hesabına yaşayır ve ben de o qurumun fəxri üzvüyəm. Atatürk hem de neyin edildi? Xaricdən uzmanlar getirdi. Kafedralar araştırdı. Sumer dilini öğrenen alimleri dəvət elədi. Onlara şərait yarattı. Onlardan da biri Lans belgesiydi. O meşhur dövrün, o dövrün Sumerologlarından. O geldi xeyli Türkiye'de işledi. Ve o da tədqiqatların nəticəsində yazdı ki, Sumer dili hələ ki bizə bəlli olan dünya dilləri içərisində ən yaxın Türk dilinə yaxındır. Yəni orada o sözlərinə görə, sonra quruluşuna görə. Amma o da qəti demirdi ki, Sumer dili Türk dilidir. Sadəcə o yaxınlığı deyirdi. O yaxınlığı mən də həmişə demişəm. Sonra Sumer dilində deyək ki, Tanrı sözü, o dingil sözün olmasını əksər Sumerologlar deyirlər. İndi bəziləri onu deyək ki, düz da adını çəkmirlər ki, bu Türk sözüdür. Amma herhalde mətni oxuyurlar, deyirlər ki, bu dingil sözüdür. Başqa dillərdə də işlənir. Özü də Turan sözü kimi verirlər. Türk sözünü işlətməyə əlləri gəlmir. 70-ci illərdə Orjan Süleymanov'un bir kitabı çıxdı. O bir 60'a qədər Sümer dilində Türk sözü vermişdi. Sonra həvəskarlar çoxaldı bu sözləri başlarından axtarmağa. Müxtəlif adamlar bu ilə məşğul oldu. Bizdə bir rəhmətli Aydın Məmmədov vardı, o çox savadlı dilçiydi. O bir iki məqalə yazdı və daha elmi şəkildə o Sümer sözləri ilə Türk sözlərinin qədim formalarını müqayisə edirdi. Həm semantik baxımdan, həm fonomorfoloji baxımdan, çünki o sahənin mütəxəssisi idi. Düzdür, o cəmi iki məqalə yazdı da dalını davam elətdirmədi, sonra siyasətlə məşğul oldu. O da Sumeri Türk saymırdı. Deyirdi ki, Sumer dilinin Türk dili arasında bu paralellikler var. Bunlar alınma olabilir. Ve böyle çok adamlar meşgul oldu. Ve en sonda bununla ciddi meşgul olan rahmetli Osman Nadim Tun Efendi'ydi ki, bir neçen bundan kabak rahmete gitti. Bu Amerika'da uzun müddet işlemişti. Orada kafedra müdürü olmuştu. Profesör idi, dilçiydi, alta şunası idi. Qədim Orxon abidələrini hakkında maraqlı yazılar var. Orada dəqiqləşmələr aparıb. Bu hələ Amerika'da olandan Sümer Türk paralelləri üzerinde işləyirdi. Orada alimlərin, Sümerologların iştirakıyla neçə toplantıda o məruzələr edibdi. Yəni elmi dairələrdə o bunu aprobasiya deyirlər, yəni o təcrübədən, sınaqdan keçiribdir. Və 95-ci ildə ya 96-cı ildə onun bir kitabı çıxdı, Sümer dili ilə Türk dili arasındakı əlaqələrdən. Orada bir 180-ə yaxın söz vermişdi. Və həmin qurultayda da 96-cı il Türkoloji qurultayında bütün Türk alimləri yığışmışdı. O da iki nəfərə mükafat verdilər. Bir xarici alimə, bir də Türkiyənin daxili aliminə. Deməli, Osman Nədim bəyə Türk alimi kimi həmin kitabına görə qurultayın adından mükafat verdilər. Türk dövlətinin ödülünü verdilər. Mənə də güya xarici, mən güya Azərbaycanlıyam, xariciyəm, mənə də xarici alim kimi o 88-də çıxan
Morfanoloji kitabına göre həmin də. Yəni eyni qurultayda ikimizə də o ödülü verdiyi üçün bizdə bir yaxınlıq yaranmışdı. Elə söhbətlər eləyirdi. Və o bir yerdəki şəkildə o kitabda vermişəm ki, yəni Sumer dilindən danışanda onun o şəklini vermişəm ki, yəni bu adam ən ciddi məşhur olan budur. Və bu da demir ki, Sumerlər türkdür. Onun gəldiyi nəticə nədir? Sumerlər, deyək ki, 4-5 min il bundan qabaq yaşayan bir xalqdır. Bu da onların 4-5 min il bundan qabaq yazılmış yazısıdır. Baxın, həmin 4 min il, 5 min il qabaq yazılmış yazıda mənim sözlərim var. Yəni, mənim dilimin yazılı tarixi oradan başlayır. O bunu deyildir, rəhmətli. Mən də söhbətimizi başladım, belə buradan başladım. Mən düzdür, o 180 söz veribdi, onun bir 30-unu mən çıxdaş elədim. Rəhmətliyin özünə də dedim ki, bunlar biraz mübahisəlidir, amma bu yerdə qalanların heç bir mübahisəsi yoxdur. Məsəl üçün, Sumerlər qab-qaşığa deyir ki, qab-qadaq, qab-qadaq. Biz də qab-qaçaq deyirik də. O qacaq sözündə qədiminə gedirsən, o da qadaqdır. Qədək sözün elə qədim formasıdır. Ayaqda demiş yönü. Yəni, nə demək istəyirəm? Ən ciddi bugünə qədər Sumer dilində türk sözlərini axtaran o kişidir, professor rəhmətlik. Və onun da ən çox tapdığı bir 180-də, onun da bir 36-sı, 150-si mübahisəsiz türk sözlərdir. Və o da deyirdi ki, Türklə, Sumerlər iç-içə, qonşu, yanaşı bir yerdə yaşadıqları üçün bizim sözlərimiz bunların dilinə keçib. Buyurun, bu da 150-180-nin örnəyi. Yəni, Sumer dilindən biraz çox danışmaq olar. Çünki bizim, bayaq dediyim kimi, qədim sözlərimizin yazılı forması oradadır. Amma biraz mövzudan uzaqlaşmayaq, əgər sual yoxdursa, mən bayaqki söhbətimizi davam elətdirib. Sayın Fridun bəy, mümkün olsa elə siz söhbətinizi davam etdirin və yekunlaşdıraq. Yəni, bugün üçün əgər məsləhət görsəz. Çünki artıq 3 saada yaxındır. Biz efirdəyik. Çünki bu proqram çox uzun olacaq. Ona görə istəyirik ki, ömrü biraz uzun olsun. Aydındır. Təxminən neçə dəqiqə mənim sürəm var ki, mən... Təxminən bir mümkün olsa bir 15 dəqiqə. Olar. Mən. Buyurun. Deməli, bəyək mən qədim yazılı bəlgələrimizdən birinin adını çəkdim. Bu, ıslıq yazısıdır. Və bir daha təkrar edirəm, qardaşlar, bu adı dəyişməyin. Bunu esik, əsik, əski eləməyin. Çünki bunun öz adı var, ıslıq yazısı. İkinci bir yazıdan danışmaq istəyirəm. Bu yazıda Artaşesin yazısı adı ilə elm aləminə bəll edər. Bu Artaşes kimdir? Artaşes həmin bəyx adını çəkdiyim Sələfki dövləti dağılandan sonra bu Sələfki dövlətinin canişinliklərindən birində canişin idi. Və bunun canişin olduğu bölgə Ərməniyə bölgəsi idi. Van gölündən yuxarı. Əsas baş kəndi də Armavir kəndi idi. Deməli, Ərməniyə bölgəsi o demək deyil ki, ora ermənilərin idi. Sadəcə o bölgənin adı Ərməniyə bölgəsi idi, Ərmən bölgəsi. Və Selevki dövlətinin bir canışını idi, Artaşes də orada canışını idi. Dövlət dağılandan sonra, yəni o böyük Antiox ki, Roma ordularına məğlub oldu, avtomatik Selevki dövləti dağıldı. O dövlət dağılanda canışınlıqların çoxu başladı. Özünü müstəqil eləməyə, biz müstəqil idik. Onsuz da Atropatın çağından Azərbaycan o dövlətə heç daxil olmamışdı. Selevki dövlətinin dışında qalmışdı. Müstəqil dövlət idi. 190-cı ildəki Antiox məqlub oldu. Elə həmin ili də, bir il ondan sonra da 189-cı ildə artıq Artaşes Ərməniyəni müstəqil dövlət elənirlərdir. Və ermənilər də tarixlərini yazanda, yəni ilk müstəqil dövlət kimi həmin çağı götürürlər. Eradan qabaq ikinci əsr. Artaşesin.
Ataşəs də erməni deyil. Qədim erməni tarixçilər özləri yaxşıdır ki, bu midyalı idi. Ərtaş idi, Ərtaş. Bu, niyə Ataşəs gedirdi? Çünki bu Yunan Makedoniya dövlətlərinə tab olduğu üçün bir mod idi. Adların arxasına bir S artırırdılar. Ərtaş, Ataşəs. Tarixdən bəlli idi ki, Ataş o Erməniyə dövlətini müstəqil elan eləyəndən sonra qonşu ölkələrdən də başladı torpaq tutmağa, Erməniyəni böyütməyə. Və üç bölgə Gürcüstandan tutdu, üç bölgə də Atropatendən tutdu, yəni kiçik Midyadan, Azərbaycandan. Və Strabon yazır ki, bu özünə yaxın bölgələr idi. O bölgələri tutub Erməniyəni biraz da böyütdü. Və bunun apardığı bir islahat var idi. Deməli, ölkələr arasında, bölgələr arasında sınır daşları qoyurdu. Başı, belə üç dişli olan sınır daşları və o bəzilər üstündə yazılar da vardı. Elm aləminə bu Artaşesin sınır daşları adı ilə bəllidir. Yəni, tarixi də bəllidir ki, 2200 il bundan qabaq belə sınır daşları olubdur. O daşların bəzilərini keçən əsrdə tapdılar. Göcə gölünün altından tapdılar. O daşlardan ikisi budur. Yəni, bu Artaşesin daşlarının üstündə də yazıları var. Və bu daşlar bugün İrəvan Elmlər Akademiyasında saxlanılır. Bu elm aləminə bəllidir. Həmin daşlardan biri yarım çıxdı, qırılıbdı, ona görə yazısı da yarım çıxdı, oxunmur. Amma birinci daş bütövdü, yazısı da çox gözəl çıxdı. Və bu yazı Aramey əlifbası ilə yazılıb, yəni sağdan sola oxunur. Və bu keçən 100 il ərzində bunu bir onlarla alim oxuyubdu, fransız alimi, ingilis, rus, erməni və bunu müxtəlif dillərdə oxumaq istəyiblər. Pəhləvi dilində oxumaq istəyiblər, Aramey dilində, çünki Aramey əlifbası nə yazılıb, erməni dilində, nə bilim, müxtəlif dillərdə, hətta odi dilində də oxumaq istəyiblər. Amma alınmayıb və oxuyan o ciddi alimlərin əksəriyyəti deyir ki, bu həmin dövrün daşıdır, sınır daşıdır, Artaşesin daşıdır. Və çünki Aramecə ilk sətirdə Artaşesin adı oxunur. Artaşesi. Və bunu hamısı qəbul edir. Qəbul edir ki, Aramey əlifba Arameydir, tarixi elədən qabaq ikinci əsrdir. Artaşesin dövründəki daşdır. Sağdan sola oxunur. Aramey əlifbası da bəlli əlifbadır. Və birinci sətirdə Artaşes Məlik sözləri yazılıbdır. Artaşes Məlik. Dalını oxuya bilmirlər. Niyə? Çünki oxumaq istədikləri dildə deyil bu. Bir neçə il bundan qabaq mən götürdüm, bunu oxudum. Oxudum, gördüm ki, alimlər bunu düz tapıblar. Aramey yazısıdır, Artaşesin yazısıdır, sınırdaşı yazısıdır, amma Göcə gölü ətrafında yaşayan Azərbaycan türklərinin dilində yazılıb. O, bunu oxuya bilməyən alimlər bilirsiniz nə yazırdılar? Yazırdılar ki, dili əlifbası bəlli, tarixi bəlli. Amma niyə oxunmur? Çünki orada yaşayan bir xalqın dilində yazılıb. Biz də bilmirik orada hansı xalq yaşayıb. Ona görə onun dilini tapıb oxuya bilmirik. İndi mən onu oxuyuram. Yəni, bəlli hərflərdir. İstiqaməti bəllidir, Aramey əlifbası bəllidir. Və görürəm ki, birinci sətri düz oxuyublar. Birinci sətir deməli, artaq şəxsi məlik birəyi yeridir. Birəyi də, yəni mərzi anlamında qədim türkündə işlənib, ölçü yeri deməkdir. Artaşız məliyin mərz yeridir. Bunda qonğıltı, yəni bura qonduruldu. Bugünkü dilimizlə desək,
Bu daş artıp taşın koyduğu yer Artaşes Meli'nin merz yeridir. Bu taş bura konguldu. Yani bura konduruldu. Hansı dildədir? Təbii ki, bizim Azərbaycan ləhcəsində olan bir dildir. Deməli, ikinci bir yazı. Bəyək ki, Issıq yazısıydı, bu da Artaşesin yazısıdır. İndi üçüncü bir yazı. Bu yazı isə Milattan öncə 7 və 6-cı əsrə aid edirlər. Lemnos adasında 1885-ci ildə tapılmış bir yazıdır. Qəbristü daşın üzərində yazılmış yaşıt yazıdır. Deməli, burada iki yazı var. Biri üz hissəsindədir, insanın əlində nizə olan bir insanın baş ətrafında yazılıb yazı. Bir də onun böyründə belə yanaki yazılmış bir yazıdır. Bu yazılar var, bu əlifbayla. Bu əlifbada qədim Orxon əlifbası ilə Etrusk əlifbası arasında olan bir əlifbadır. Fikir versəniz, deməli, bu o əsgərin ətrafında yazılan yazıdır. Bu birisi də o böyürdəki daşın üzərindəki yazıdır. Və hərflərə fikir versəniz, görərsiniz ki, Orxon yazılarıyla Etrusk yazıları arasında bir əlifbadır. İndi bunu oxuyuram. Xutpaşe, yəni Qutbaşı. Bu daha doğrusu Çuvaş ağzına belə yaxın Türkçədir. Qut, yəni qut deməkdir. Çuvaşlar bu gün də qut deyir ona. Qutlu başlanğıc, yəni bu qəbir daşının yazısının başlanğıcı, hər iki yazı eyni sözləndir. Qut başı, yəni qutlu baş, qutlu başlıq, qutlu giriş. Deməli, bu birinci sözdən sonra gəlir. Nafat, Nafatsa Mara, Mark Hoca deməkdir qədimdir. Mağınca safçı geç, ağız eksinç tut, ər adına şad, suqas akır takar şad, akır takar da orada basılan adıdır. Akır takar şad, qamapa ancı sap, ehtinaz imtisuna sap. Sap yani söz demek. İkinci yazıda gene Kutbaşı Erşad eskin tut pit gitme çuvaş ağzı sapçı oy mara gam ağız atmaz idim ertim kara dumanlı sugaş elde şat araz il 41 bitti. Yani kadim Türk Orkun yazıların çoğunda bu cür yazıların sonunda bitti yazıldığı kimi burada da bitti yazı. Ve bitik başlangıçta bitik var. Şahs adı var. Ve ben şüphelenirim ki öyle Suqaş eli diyen de yani ki Çuvaş elidir. Çünkü Çuvaş sözünün kadim forması Suqaş olabilir. Yani Çuvaş dilinin biz fonetikasına fikir versek. Bu yazının da deməli, ıssıq yazısından da bir iki əsr qədimdir. Və bu hardadır? Bu Lemnos adasında El Malamine məşhur bir yazıdır. 1885-də tapılır. Lemnos adası da o vaxt Troya ilə Yunanistan arasında olan bir adadır. Bugün də Türkiyə ilə Yunanistan arasında bir kiçik bir adadır. Və orada bəzi antik yazarların dediyinə görə Pelasklar yaşayıb, Tezenlər yaşayıb. Yəni Etruskların Troya'dan çıxıb İtalya'ya gitme yolu üzerinden. Yani olabilir ki bir grup Etrus'ta hele orada kalıp orada yaşayırdı. Buyurun. Yani bizim dilimizde bazen deyirler ki kadim yazılar yoktu. Ne vaxt okudular? Ne vaxt bu kaynakları okudular ki görsünler var ya yoktu. Okumayıplar, uzmanlarımız yoktu. Bütün bunlar demekte məqsədim oldu ki ben sözümü yekunlaştırıram. Türk dili cavan dil deyil.
hiçbir aileye ait değil, herhangi bir ailenin kolu budağı değil, Türk dili özü ayrılıkta bir ailedir. Çok kadim ailedir. Ve bugün yaşayan dünya dilleri içerisinde 4000 yıllık tarihi olan yazısıyla farklanan bir dildi. Bu dili taşıyan halk, çoklu devletler grup ki gelen verişlerimizde bundan danışacağız. Ben bir daha tekrar edeyim ki Türk dili Ön Asya'da formalaşıp, Ön Asya'da formalaşıp buradan Türk halklarının migrasyasından Avrasya'ya yayılıptı. Yani Mongolistan'a kadar gidip çıkıp, Avrupa'ya kadar gidip çıkıp, hatta İtalya'ya kadar da etkisiyle vasıtasından gidip çıkıp ki, ortada da bu Lemnos Adası'ndaki yazının ben tarihinden size kısaca malumat verdim. Burada ben sözüme yekun vururam ve size beni dinlediğiniz için teşekkür ederim. Ama bir daha tekrar edeyim. Mübahiseden çekinmeyin. Çünkü bizim söhbəti şirinleştiren, elmleştiren ve daha değerlendiren mübahiselerdir. Sayın Freedom Bey, yakın eşitirsiniz beni. Bəli, bəli. Tarihar Bey, deyəsən fikir söyləmək istəyir. İcazə verirsiniz, onun da fikrini öyrənək, sonra programınızı qapadaq. Buyurun, mən yekunlaşdırmışam, buyurun. Bəli, sağ olun, mən bilirəm, ona görə təşəkkür edirəm sizə. Buyurun Tarihar Bey, lütfən yəni, telefonda dostlar eləməsin, programımızın sonudur. Buyurun. Salamlar, yenə də çox şad oldum Ağasoğlu, Profesor Ağasoğlu'nun söhbətinə bu dəfə diqqətlə qulaq astım və çox gözəl ətraflı məlumat verdi Türkün tarixinə dair. Əlimdəki yazılar həddən artıq maraqlıdır. Bən. Alo. Bəli. Buyurun, davam edin. Mümkün olsa telefondan. Sağ ol, Rav Bey. Salamlar, salamlar. Buradan Seattle'dan sizi, Chicago'daki dostları ve Azerbaycan, Güney Azerbaycan televizyasının emektaşlarını büyük memnuniyetle salamlayıram. Sağ ol. Mən çox xahiş elərdim siz telefonla qulaq asın. Çünki eğer yəqin ki internetlə siz izləyirsiniz, gec gəlir biraz. Lütfən. Aha, başdır. Buyurun. Ağasoğlu'nun Profesör Ağasoğlu'nun ideyası çox maraqlıdır. Yəni ki, Türk'ün doğulduğu yer və Türk'ün miqrasiyası. Əslində bütün yazılı mənbələr, bizim də araşdırdığımız mənbələr, Profesör Ağasoğlu'nun da araşdırdığı mənbələr göstərir ki, Türk'ün ilkin doğulduğu yer Dəclə Fərat Çay Qovşağı. Ona Mesopotamiya deyirlər, Yunan dilində. Və orada ilk dəfə olaraq 8000 il bundan öncə piktogramlar yaradıblar. O piktogramların bəzən demək olar ki, bəlkə də 25-dən çoxunu mən araşdırmışam və ayrıca bir kitab şəklində çap elətdirmişəm. Mixi yazıların mənşəyi kimindir onlar? Bu kitabı mənim 3 dildə rus, ingilis və Azərbaycan dillərində 2002-ci ildə çap olunub. Həmin piktogramlarda bircə misal gətirim ki, ulularımız maral boynuzu çəkirlər və ona darah deyirdilər. Darah. Maral boynuzuna darah deyirdilər. Maral boynuzu əslində elə darağa oxşayan bir şeydir və həmin 8000 il bundan qabaq sonraki 2000 ildən sonraki illərdə, yəni 6000 il bundan öncə həmin ilk piktogram yeni mixi sayın nə deyirlər, mixi işarəsinə təkan verdi. Yəni formalaşdı, yavaş-yavaş təkmilləşdi və o darax, maral buynuzundan darax sözü, darax logogramı kimində mixi yazı şəklindən formasını aldı. Bu 6000 il bundan qabaq. Bu sübut eləyir ki, Türkün dili 8000 il bundan qabaq Dəclə Fərat'da yaranıb. Və sonraki, bilmirəm, İndi flood, dünya daşqını, dünya daşqınından qabaq, yoxsa dünya daşqınından sonraki dövrdə Türk
Türk'ün ilk miqrasiyası başlayıb. Qərbdən şərqə miqrasiya. Bunu rəhmətlik filoloq Aydın Məmmədov da həmişə deyirdi, amma ömür necə deyirlər, qismət eləmədi ki, o ideyanı sübut eləsin. Və onlar qərbdən, yəni Babilandan şərqə doğru miqrasiya etdilər. Buna ilk, böyük miqrasiya demək olar. Və bu miqrasiya yolu üstündə onlarla türk tayfaları indi də yaşamadadır. İlkin olaraq Babilan elə bu gündə türk tayfaları Azərbaycan dilində, Azərbaycan ləhcəsində danışan türk tayfaları yaşayır. 3 milyondan çox, əfsus ki, indi azalıb, 3 milyondan çox sayı olan Kərkük türkmənlərinin dili, Professor Ağasoğlu da qəşəng bilir, təmiz Azərbaycan türkçəsidir, bizim dilimizdir. Və onlar ilkin olaraq elə o torpaqda da yaşayırlar, halbuki biz onları da, professor demişkən, onlara da gəlmə deyirlər. Bizim harada türk görürlər, hani düz deyir professor, harada türk görürlər, ona gəlmə deyirlər. Bizim özümüzü də buna inandırıblar. Çünki professor demişkən, oxuyanlarımız olmayıb, yazanlarımız olmayıb. 6000 il bundan qabaq miqrasiyada 5000 il fərqi yoxdur. Bu yol üstündə ağ qoyunlular, afşarlar, aynalılar, baharlılar, bayatlar, beqdililər, qaşqaylar, xalaclar, xəzərlər, xorasan türkləri, xudabandlar, məqaddəmlər, mağallar, nəfərlər, bıçaqçı, şahsevən, səlcuq, şamlı, domurtaş, teymurilər, türkşavəndlər, kərküş türkmənləri, başını calarilər, bunların hamısı bu yol üstündə tökülüb qalmış, necə deyirlər, adacıqlar şəklində tökülüb qalmış türk tayfalarıdır və tam izi gəlib çıxır Babilana, Babilandan da gəlib çıxır Altaya. Sonra Altaydan ikinci miqrasiyada 13 yüzyıl bundan qabaq, 10 yüzyıl bundan qabaq təzədəndən böyük bir miqrasiya başlayır. Həmin Oğuzların miqrasiyası. Bununla belə Azərbaycanda indiki Ermənistan adlandırılmış torpaqlarda bizim Naxçıvan özündə gül yazılarda bizim dilimizdə bu dəqiqə abidələr durur. İlandağ gül yazısı bizim dilimizdə. İrəvanda vaxtilə Karmir Bulur'dan tapılmış və sizin dediyiniz Diakonov türkləri həmişə düşmən münasibət bəsləyib. Diakonovun Şuya Urartu dilində oxuduğu yazıların hamısı təmiz Azərbaycan türkçəsindədir. Bunların hamısı sübut edir ki, bizim bu torpaqlarda biz qədim dövrdən yaşayan xalq olmuşuq və görürsünüz, Göyçə gölünün ətrafında tapılan Artaşesin Məlikin daşı. Ondan o yanda Kamil Bulur'da tapılan Azərbaycan dilindəki mən oxumuşum onları da qılınc üstündəki yazılar. Onlar kitabda Allah qoysa çap olunacaq, indi imkan yoxdur onlar haqqında danışmağa. Bütün bunlar və Naxçıvanda İlan Dağı yazısı, hal dininin uzması, nə iş bu oynisa sərduri hinişə, minu aşa sərduri hinişə, nə bilim belə-belə tamamilə açılan yazıdır və orada Sərdar haqqında, Sərdar görünür ki, yerli xan olub onu deyirlər Sərduri, Urartunun birinci şahı kimin gələmə verirlər. Halbuki əslində təmiz türk dilində danışmış, türk mənşəli şah olub mu, yoxsa yerli lokal bir xan olub mu, hökmdar olub onu araşdıracağıq. Sonra mən bir iki şeyə müraciət eləmək istəyirəm. Bu da Professor Ağasoğlu'nun, Firidun Bey'in o uçuk sözüne, o Çini Qavdaki yazı çok maraqlıdır, İssık yazısı. Ve bircə şey orada deyim ki, uçuk Türk dilinde hem de cennet demişti. Bir belki buna fikir verirsiniz. Ağa sana uçuk, sana cennet arzuluyorum. Belki bu mənada o qabı yazıblar, qoyublar oraya ve çok cuman ki, düz deyir ki, qabı qab əvvəlcədən yazılmış şeydir. Çünki mən də bəzi qabların üstündə gil yazılarda oxuyuram. Onlar da elirlər, ak qadın şahına şey, amma əslində deyir ki, misal üçün bir dənə
süt kabının üstünde böyle bir yazı var deyir. Nara emciyen, dinç bir, ağa de ki mama hur, sağ südü ukula bir zulu ul. Ağa ata ey deve emciyen, uşağa müraciətdir, deve emciyen, ata de ki mama cennet hurusudur, yani onu incitmek olmaz. Sağ südü bu ukula, bu qaba, bu üç konusu var qaba ve ruzulu ol. Temiz Azerbaycan dilindedir ve oradaki ağa dekini, ağa deki Amerika alimi hesab edir ki bu akkat sözüdür ve akkat filan kestir, akkadın şahı filan kest, mamahurdur, mamahur afiçeri kimdir? Belə ətdökən bir tərcümə edirlər. Sonra 6500 il bundan qabaq bizim ulu şairimiz olub, astronom olub, böyük matematik olub, Enlil İsmet Ağan. Onun çoxlu əsərlərini Azərbaycan dilində tərcümə eləmişim. Və bu da sübut edir ki, heç şübhəsiz cil yazıların dili bizim dilimizdir. Heç bir Şumer olmuyor. Şumer sonradan uydurma sözdür. Uydurma dili diliyle birgə. Və birgə şeyi də qeyd edeyim ki, sonuncu bir şeydə qarşı bir nəsə qeyd eləmək istedim, o yadından çıxdı, amma bir gədənə Azərbaycan sözünün açılışında atrapatanla doğrudan da bağlamaq gülünc bir şeydir Azərbaycan sözünü. Azərbaycan sözü 3 Azərbaycan, yəni qədim Türk sözünün birləşməsindən əmələ gəlib, adər, atar, dediniz, eləmi qədim pəhləv dilində atar, adər, qədim Türk dilindədir, Azər bugün Türk dilində ateş deməkdir, beyt, ikinci bayt, beyt, worship, səcdə qılmaq, dua etmək, inanmaq, ona bu mənalarda işlədilir Türk dilində baytullah formasında. Baytullah, yəni ki, Allah, Allah, bayt Allah'a, Allah'ı sevən, Allah'a sifariş, Allah'a səcdə qılan mənasında işlənib tarix boyu və Azərbaycan dilində, Azərbaycan sözündəki bayt da həmin worship sözündən, yəni ki, dua sözündən, sevmək sözündən gəlir deməkdir. An isə məkan, ölkə, yer deməkdir. Adər baytan, yəni ki, atəşpərəstlərin, atəşpərəstliyə, atəşə inananların, atəşə səcdə gətirənlərin ölkəsi. Hayır bəy, mən istəyirəm. Görünür, mən yanlış alınıbsınız. Qəsiyyən elə deyil. Azərbaycan sözünün atəşpərəstliyə heç bir aidiyyət yoxdur. Azərbaycan sözü Azər tayfa adından yaranıb. Azər xalqının adından yaranıb. Azər hər halda türkcə atəş deməkdir. Yox, və yox. Cil yazılarda olmasaydı mən də dilimi qısa eləyərdim, deyə bilməzdim. Amma bizim ulu... Bir dəqiqə mən eşidir. O siz deyən atrapat sözündədir, atərpat. Orada hə, atəş var. Amma Azərbaycan sözündə atəş sözü yoxdur. Azər xalqıdır. Azər xalqı, Kaspi xalqı, Xəzər xalqı, bunlar eyni sözdür. Xəzərdə atəş olmadığı kimi, Kaspi deyil, atəş olmadığı kimi, Azərdə də yoxdur. Düzdür. Amma ki, adər, adər, qədim türkçə atəşdir. Bunu da şübhələ bilirik, eləmirik. Atrapatək sözüdür, o Azərbaycan deyil. Bizim cil yazılarda belə bir Şəmsədədin, belə bir misrası var. Şanı tamaşım vardı, əridi kas atəş puram. U mattama varduyamı, yinə ərəb deyim ki, vardı çaysa ahura dininin ulu ömrü. Ne demektir? Burada yine bir keçen defa bunu misal getirdim. Hetitlerin Araplar tarafından soyqırımına məruz qaldıqlarının onlar biraz mübahisəlidir. Çünkü Hetitler eradan qabaq birinci minilliyində artık yok idi.
Ərəblər isə dünya tarixində ondan 1500 il sonra çıxıblar. Yəni Ərəblə Hititin arasında heç bir alış-veriş ola bilməzdi. O, bunlar ayrı söhbətdir. Bunları gəl imkan eləyək, keçən dəfə də dedim, biz ikimiz ya internetlə, ya məktublə, ikimizin arasında olan söhbət olsun. Biraz oxucularımız çalışdırmaq. Amma sən bəyək dedin, çox maraqlı bir məsələdir ki, Türklərin Babilistandan, Qoşa çaydan və ya ki, şərqə getmə tarixi. O, tufandan qabaq olub, ya sonra olub, mən deyirəm, tufandan sonra olub, hətta sənə deməli, onun təxmini Eradan qabaq 4-cü minilin ortalarında olmasını da deyim. O, çünki onun arxeoloji bəlgələri var. Məsəl üçün, Rus arxeologu var idi, Masson, çox məşhur arxeolog idi. Onun Sadyanidi var, onun Münçayif var, onun. Onların, o arxeologların, yəni o dövr işləyən arxeologların əsərlərinə baxsanız, görərsiniz ki, Qoşa çaydan, Azərbaycana, Azərbaycandan Orta Asiya, oradan da o tərəfə gedən bir mədəniyyət var. Eradan qabaq 4-cü minilin ortaları. Məsəl üçün, Qoşa çayda olan həmin arxeoloji mədəniyyət 3-cü minildə artıq Həmədan ətrafında çıxır. Yəni, Həmədana yaxın Siyalx o qazıntılarında ortalığa çıxan qabqaşıq deyək ki, mədəniyyət oranın davamıdır. O xronoloji baxımdan Alimlər müəyyənləşdirir ki, bu hansı dövrlərdə miqrasiya batıdan doğuya olubdur. O bəyək sən dedin, mən biraz dəqiqləşmə gətirirəm ki, o çox elmi əsası olan bir məsələdir. Əgər istifadə eləsən, hər halda onun elmi əsası var. Çox gözəl. Deməli, bizim hər ikimiz eyni məqsədə gəlirim. Siz demişkən, müəyyən əlbəttə razılaşmalar, razılaşmamalar mümkündür. Amma hər halda gil yazıların bizim dildə olduğu da faktdır və bunu biz hər halda ilkin olaraq biz özümüz qəbul etməliyik. Əfsus ki, heç bizim alimlər də, özümüzə həddən artıq biganə alimlər də bu ideyanı qəbul eləyə bilmirlər. Mən çoxlu tüxtlər eləmişəm Bakıda, Bakı Akademiyasında bu barədə və Hər halda biz doğrudan da ümumi bir qərara gələ bilərik və mən heç zaman deyə bilmərəm ki, əgər Həmmədan şairəsi yazır ki, əridə utsuz kür deyə ki, arazu deyə, gələ edə savab, hunca deyə, bar, hunca deyə, labari qadramu hecu edim həküdə, çaş ki, bida sağla Həmmədan kuku, çaş ki, bida nüküş uğri, Həmmədan kuku, bunun, əgər mən bunu öz dilimi tanımıramsa və Mikalovskinin yazdığı kimin ayrıca bir tamamilə fərqli bir şeyə inanıramsa, burada günahı Mikalovskidə axtarmaq lazım deyil, hörmətli professor, günah özümüzdədir. Siz də demişdin ki, biz özümüzü tanıya bilirik. Günah odur ki, bizdə mütəxəssis yoxdur, bizim o orijinal mətnləri oxuyan Uzmanlarımız yoxdur. Bax, onun əziyyətini çəkirik. Bəli, onun əziyyətini çəkirik, düzdür. Oldu can sağlığı, çox sağ olun. Yenə də sizinlə söhbətimə çox şadam və sizə də can sağlığı işlərinizdə, belə gözəl işlərinizdə uğurlar arzulayıram. Bircə də onu deyim ki, o Göyçə göl ətrafında tapılan daşda sonda deyirsiniz ki, 41 biti, eləmi? 41-ci biti. O biti... Yox, o daşda öldü. O, özəl, Lemnos adasında tapılan daşdadır. 41 yaşında öyrənir. Sonra bitti. Bitti, yəni ki, qazıdı. 41-ci ildə yazı qazılıb, yəni 41-ci ildə yazı qazılıb o daşa. Bitti, qədim türkdə özünüz bilirsiniz, Orxan Runi yazılarında da var, bitti, daşa qazmaq, daşa yazmaq deyilir. Məndə də elə bir mövzu var. Bu, Həmmədan Kuku şeirinin sonunda deyir ki, Neçə minci ildə ilk rəqəmlər tökülüb, ildə biti naşir şu nümuniyu 25 kam. Belə bir sonda yazı var. Elə tarihəli, biz əvvəl kitab sözündən qabaq bitik işlətmişik, çünki bir kitab ərəb sözüdür. Bitik kitab mənasında işlənir, indi də qalır yazı mənasında cadı biti və ilk bitik. Adlı bizim qədim abidəmiz var, yəni ırk bitik, falk
kitabı mənasında. Siz onu nə cür açırsınız o daşdakı 41-41 biti? O 41 ben deyirəm ki 41-ci ildə daşa qazılıb deyir. Yo, belədir. Orada deməli daşın sonunda, yazının sözündə yazırıb il 41. Yəni ölənin yaşı 41-dir. Bitti də yəni yazının sonu deməkdir. Yəni o bitik sözü bizdə kitab kimi işlənibdir. Qədimdən fars dilinə də hələ keçibdir. Bitikçi var. Bitikçi kitab yazan deyirlər. Hətta mənim özüm o 9 ciltli kitabımın adı 9 bitikdir. 9 bitik. Çox gözəl yəni, bitik. Amma bitiyi qazını daşa yazmağa, yazını daşa qazmağa deyilir. İl 41 biti yəni ki 41-ci ildə yazıldı, daşa qazıldı. Sözün kökü bitirdi. Sözün kökü bitməkdir, bitirməkdir. Biti yazıldı, k da gələndə onu isimləşdirir. Orada ki yoxdur deyirsiniz, deyirsiniz biti. Onu mən deyirəm ki, yəni ona bir fikir verin. Bəlkə əslində yazının ili, qazıldığı ili göstərir, o daşa qazıldığı ili göstərir. İl 41 biti, yəni daşa qazıldı. Hər halda çox, çox razıyam, sağ olun. Gəl, buyurun. Bəli, Taryer bəy, Fridun bəy, əslində bilirsiniz, bizim efir otağından da biraz da zaman ayırdılar bizə, həm də digər telefon xəttimizdə başqa bir dostumuz var. Onu da biz alaq. Taryer bəyə də təşəkkürümüzü bildiririk. Buyurun, Sayın Taryer bəy, eşidirik sizi. Alo, buyurun. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Efirdəyəm mi? Bəli, efirdəsiniz. Buyurun, davam edin. Salam, hörmətli Cavad bəy. Salam. Çox saygıdəyər profesorumuz Fridun bəyə Estoniyadan Xaqani qayıbını narahat edir. Çox dəyərli profesorumuzun söhbətini çox təəssüflər olsun ki, biraz qaçırtmışam. Son 15-20 dəqiqə zaman zərfində dinləyə bildim. Hörmətli profesorumuz, mən təəssüflər olsun ki, yeganə indiliş indiyə qədər yeganə Türk dünyasından olan Ural dilləri üzrə illərdir Tartu Universitetində oxuyub təhsil almışam. Dissertasiyam Türk və Eston dillərində fəal quruluşlarının müqayisəsidir. Sizin və mənim də elmi rəhbərim akademik Ağo Künnap'ın da dediyinə görə Türklər Ön Asiyadan dünyaya yayılıb. Amma çox qəribə bir tendensiya var ki, Eston dili ilə Türk dili arasında tamamilə yəni əkləməli dil olaraq sufiksler daha çox olan dil olaraq bir-birlə çox bağdaşır. Çox özdəşir. Bəs onda bizim dilimiz bu Ural Altay dilindən gəlmirmi? Çünki siz, o yerdə sizi dinləməyə başladım ki, dediniz ki, Türk dili heç bir ailəyə qoşulmur. Türk dili Aynen. bambaşqa bir ailədir. Özünün qolları olmaqla təbii ki, bu doğrudur. Amma bir çox alimlərin də qənaətinə görə Ural Altay dillərinin ən azından mənim özümün illərdə araşdırmama görə Ural Altay dillərinin özəlliklə Fin-Uqor dilləri ilə Türk dilinin arasındakı olan bənzərlik gözə çarpacaq dərəcədədir. Bunu biraz mənim üçün də çox maraqlı olardı. Mənim də aydınlaşsanız sizə təşəkkür edərdim. Xanlarım bəy, sual üçün təşəkkür edirəm. Özlə sizin dil sormağınız mənim cavabımı biraz da asanlaşdırır ki, çox çox da geniş izahat verməyəcəm. Sadəcə bəzi şeyləri yadınıza xatırlatmalı olacaq. Əvvəla, mənim üçün çox maraqlıdır ki, deyək, sizin o elmi rəhbəriniz də mənim düşündüyüm kimi Türklərin Ön Asiya mənşəli olduğunu deyir. Mən təəssüf ki, onun yazıları ilə tanış deyiləm, amma o əgər bu fikri deyilsə, deməli, o tarixə düzgün baxa bilən alimdir və sizin də şansınızdır ki, o cür alimin tələbəsi olmuşsunuz. Əgər onun o fikirlərindən daha çox yararlana bilsəz, o bizim elimizin inkişafına xidmət edəcək. Xadar bəy, mən
Keçen söhbətdən başlamışam bu mövzuda. Yəni keçen həftədən bugünə qədər gəlir. Yəni sizin sualınıza mən kifayət qədər veriliş boyu cavab vermişəm ki, dillər nətər ailələrə bölünür və vaxtı ilə türk dilləri nətər Ural Altay dil qrupuna ailəsinə aid etmişdilər. Sonra baxdılar ki, yox, Ural dilləri ayrı mənşəyə gedir, Altay dilləri o ilə qohum deyil. Bunu ayırdılar, elədilər ancaq Altay dilləri. Mən də deyirəm ki, mən heç Altay dil qohumluğunda qəbul eləmirəm, çünki Altay dilinə aid edilən dillərin proformalarını ortalığa çıxartdıqca bu dillərin qohum yox, bir-birlərindən uzaq olduğunu görmək olur. Vaxtı ilə eyni prosesi də Ural dilləri ilə Altay dilləri arasında aparan alimlər görüblər və ona görə də bu dillərin qohumluğundan daha söhbət getmir. Məsəl üçün, Serebrennikovun adını çəkdim ki, yəqin onun işləri ilə tanışsınız. SSR-də ən tamballı alimlərdən biri idi. Özü də Finugor Şunas idi, o dilləri bilirdi. Komi dili üzrə maraqlı yazıları var. Və o da deyirdi ki, Ural dilləri ilə türk dillərinin heç bir qohumluğu yoxdur. Bu, çox qədim bir kontaktdır. Yəni, Eston dilində və türk dilində ortak elementlərin olması normal haldır. Çünki bunlar tipoloji baxımdan ikisi də aglutinativ dildir, iltisaqi dildir. Tipoloji baxımdan bunlar eyni dildir. Və bunların arasında deyək ki, bəzi söz oxşarlıqları olması da təbii hadisədir. Çünki bu dillər Ural dilləri, yəni Fin dilidir, Eston dilidir, Karel dilidir, Maridir. Macardır. Hə, Macar dilidir, Hungar dediyimiz. Bunları bayaq mən danışmışdım siz, o söhbəti eşitməyibsiniz, ona görə təkrar eləmirəm. Deməli, bu dillərin ana vətəni Ural dağlarının hövzəsidir, Volqa, İtil çayı ətrafıdır. Orada yaranıb bu dil və oradan başlayıb dünya yayılmağa, Finlər ora çıxıb gedib, Estonlar ora, Macarlar Avropanın ortasına, bəziləri Batı Sibirdə, bəziləri hətta Doğu Sibirə gediblər. Həmin Finugor dillərinin dağıldığı milattan öncə 4-cü minilin örtələri ki var, həmin çağda da türk ailəsi dağılıb. Ön Asiyada türk dil ailəsi dağılıbdır. Və türk dil ailəsindən, türk ata yurdundan qopanlar Qafqaz üstündən və Orta Asiya üstündən Sibirə tərəf, Doğu Avropaya tərəf gediblər. Və həmin çağda Fin-Uğur dil ailəsi də dağıldığı üçün, onlar da miqrasiyalara başladığı üçün bunların qaynayıb qarışması, sonra bunların ana vətənin üzərindən o Qıpçaq çölü ki biz deyirik, Dəşti Qıpçaq, nə qədər min illər boyu türklər oradan gəlib keçibdir. Yəni Fin-Uğurlar olan yerdən keçib. Bunların arasında bu cür əlaqə var və hətta Macar dilində Macar dilindən türkizmləri çıxanda orada görürsən ki, çox qəribə bir dil qalır. Çünki Macar xalqının formalaşmasında Hun türkləri aktiv iştirak edib. Onların içində sekellər var ki, 16-cı əsrə qədər elə Orxun yazılarında yazırdılar onlar. Runik yazıda yazırdılar. 16-cı əsrə qədər, dünənə qədər. Bu mənada Eston dili də Finugor dil ailəsinə aid olduğu üçün və türk dil ailəsinə aid olan Çuvaşdır, Tatardır, Başqırtdır. Bunlarla Finugor xalqlarının əlaqəsi daha sıx olduğundan təbii ki, bunların dilində ortaq şeylər ortalığa çıxacaqdır. Məsəl üçün, Çuvaş dilində bu saat istənilən qədər Finugor dillərinin elementi var. Və Eston dili ilə də deyək ki, türk dilləri arasındakı həmin o yaxınlıqlar, oxşarlıqlar ancaq o kontaktın nəticəsidir. Genetik bağ deyil. Regional olaraq, bəlkə də o dağılımdan sonra eyni bir regionu bölüşdürdüklərinə görə dillərin bir-birinə təsiri çox normaldır və bunu da normal qarşılayıram. Amma mənim araşdırmamın çərçivəsində daha çox feillərdir. Çünki isimlər isim istənilən bir dildə, bir ildən, beş ildən sonra başqa bir dilin təsiri ilə başqa bir şəkil ala bilər. Amma fiillərin alt yapısı, hətta məsdərlərin də eyni şəkildə olması və sonra o fiillərin çəkimlərində eyni bənzərlik, eyni qramatik açıdan eyni şəkildə
boyut kazanması biraz şaşırtıcı görünür. Yani buna ben... Yok, hadi ben bir dakika sözü kesirem. Demeli Eston diliyle Türk dili arasında ortaklık varsa tabii ki o isimlerde olacak isim Japon dilinde de var ortak söz. Evet. O ben isim hakkında danışmıyorum. Ben sadece diyorum ki... Aydındır. Bazı sözler arasında olmadı. Evezliklerdi, sayılardı, beden üzvleriydi, kuvamlık terminleriydi. Şimdi siz bana iki üç tane Eston dilinde fiil deyin ve Türk dilinde onun karşılığını görek bu hangi fiillere aittir? Çok ana fiillerden biri olan olmak fiili. Eyni hem fonetik anlamda hem morfoloji olarak olmak hem yazılışta hem de anlamda aynıdır. Mesela yani orjasında dediği gibi kohum diller o demek diyor ki benzer ifadeler olsun fonetik anlamda aynı cür seslensin. Ama gramatika açısından baktığımızda eğer herhangi bir dilim bir diğer dilinde bir benzeşmesi varsa ki Eston dilinde fiillerin çekimleri, fiillerin o mester formları ve ondan sonra onların eklemeli dil olarak ben hatta ses uyumlarını buraya katmıyorum. Ki bunu Beş Johannes Ferdinand Wiedemann'da bunu 18. asrın sonlarında bunu dergileştirmişti. Ki Finugor dilleriyle ve hatta Türk Tatar dili diyor o. Türk Tatar dili ve Finugor dili arasındaki 14 tane nokta nokta bir madde madde hamsın diyor. Onların başında ses uyumlarını diyor. Vokal harmoni dediğimiz şey. Onları da nazar almıyorum ama fiillerin bu kadar benzerliği ve fiillerin çekiminde aynı sufikslerin işlenilmesi beni biraz şaşırdı ve illerdi ben o elm rehberimle ben ilk bakımdan demirəm. İlk bakımdan Asya'dan, Ön Asya'dan yayılabilir. Hatta bizim Urmgöl etrafında olan yani o merkezler de bize bazı ipuçları verir ki tabi biz yani Ön Asya'dan yayılabilir. Ama bu dilin bu kadar, bu şekilde birbirine benzemesi ve birbirinin birbiriyle örtüşmesi yani benim büyüğüm olarak bir de onu diyeyim ki benim buraya gelişimde büyük her zaman saygıyla andığım rahmetli Aydın Mehmetov gönderdi. Çok teessür olsun ki indiye kimi yegane Türkçem Eston dilinde yani teessür alıp bu araştırmayı yaparım. Ama beni çaşbaş salan bazı işlemli şeyler var. Yani hem ilk bakımdan bir de dilin bu kadar birbirine yakın olması biraz sizce daha çok araştırma talep edilir mi? Ve ben sadece olarak sizden bir bilgi almak amacıyla sizi narahat ediyorum. Onu herhalde inşallah ne zaman görsem de... Ben de sizden bilgi almak istedim ve görün belki doğrudan səhv edirəm. Mesela şimdi olmak fiilinin kadın forması bolmaktır. Doğrudur. Ha. Çünkü daha çok yani konsonantlarla başlar yani. Aydın. Yani öyle eğer Eston dilinde bolmak yok, olmaktırsa demeli bu öyle sonraki kontaktır delalet edeyim. Ve ona göre karşı eledim ki bir iki üç tane böyle misal verirsem benim için de maraklıdır. Çünkü Türk dilinde bir tane de alınma fiil yoktu. Doğrudur. Ona göre başka dildeki feille Türk dilindeki feil uygun gelirse bu çok maraklıdır. Mesela şu Arapler ferrun der, ferrun. Yok yok, onlarla hiç mukayese yeri yoktu. Mesela başka bir feil söyleyeyim size, unutmak fiili mesela. Bu da çok ilginç geldi ilk başlardan bana. Hatta mesela alt dediğimiz alt, masa altı, bilmem neyin altı. O bir çeşimde olur. O da eyni ifadeyi taşıyor ve eyni fonetikada seslenir. Yani bunlar beni biraz ikram karşısına koyduğu için sizden de bilgi almak istiyorum. Ne zamansa görüşebiliriz bu hafta başı geldiğimizde veya ben sık. Memnuniyetle bu yani mütexessislerle söhbət eləmək mənim için çok hoştu. Ama sizin bu getirdiğiniz misallar elbette çok azdı. Çünkü unut feilinin kökünde hala hansı isim durur veya feil durur ona bakmak lazımdır. O ferrunu ben niye misal çektim?
Ərəblər məsəl üçün getməyə deyir. Biz də deyək ki, bəzi dialektlərimizdə rayonda deyir, varıb getdi, bardı. Varmaq, bəli. Varmaq, varmaq. Varmaq qədim Türkçə, bizim Boşçalda da elə işlədirik o sözü, varmaqdı, varıb gedirəm deyək. Ay, sağ ol. Yəni, indi biz durub deyə bilmərik ki, ərəb dili ilə türk dili qohumdur və yüzlərlə bu misal gətirə bilərəm. Bu, sadəcə tarixin müəyyən çağında olan kontaktlardır. Mən özüm Estonların içində bir il yaşamışam o Vuruda. Və ona görə mən dəqiq deyirəm. İndi yaşca da mən yəqin səndən biraz çoxam və elmdə də biraz da səndən qabaq məşğulam. Təbii ki, təbii ki. Aydınlan biz eyni. Bəli. Əməti çox savadlı olan idi. Eston dili klassik finugor dillərindəndir. Klassiklərindəndir özdə. Azərbaycan türkçəsi də klassik Azərbaycan türk dillərindən biridir. Bu iki dili qarşılaşdırıb bunların qohumluğunu sübut eləmək mümkün deyil. Bunların əgər qohumluğunu sübut eləmək istəyən varsa nə eləməlidir? Türk dillərinin qədim dövrünü təsvir eləyib və finugor dillərinin qədim dövrünü, həmin o qədim layları müqayisə eləməlidir. Yoxsa sonraki laylarda təbii ki, təsadüf oxşarlıq da ola bilər, alış-veriş da ola bilər. Ona görə mən dedim ki, Eston dili ilə türk dillərinin qohumluğunu ancaq o vaxt sübut eləmək olar ki, bədən üzvləri, saylar, əvəzliklər, sual əvəzlikləri, qohumluq terminləri, o bazı sözlərin heç olmasa bir 100 söz varsa, heç olmasa bunun bir 30-u 40-ı üst-üstə düşməlidir. Sən təsəvvür elə ki, Monqol dili ilə türk dili üst-üstə düşmür. Halbuki bugünə qədər Monqol dili ilə türk dilini ən yaxın əqraba zat verirdilər, dil verirdilər. Yəni, Tunguzların, Frankoreylərin... Təbii, təbii. Mən sual üçün təşəkkür edirəm. Və bu verilişlərə mənim bu tezim, yəni belə deyək, hətta bu keçənlərdə keçdiyimiz il bu 6-cı Uluslararası Türk Dili Qurultayını dəvət edim Sayın Profesör Doktor Şükrü Haluk Kakalın tərəfindən. Bir tezimi göndərmişdim, bir özətini. Onlar üçün çox maraqlı oldu ki, bu nə dərəcədə falan. Yəni, amma çox təəssüf ki, mən sonra bir başqa məndən asılı olmayan bir səbəbə görə qatıla bilmədim. Çox istərdim ki, bunu doğrudan da sonuna qədər varam, bunun araşdırmasını davam etdirəm. Sizin də sayənizdə hər hansı kömək göstərə bilərsiniz. Xaqan bəy, yəni o qurultayda mən iştirak edirdim. Məsəl üçün, qurultay Ankara'da keçdi. Bəli. Amma Qırıqqala Universitetindən mənə dedilər ki, bir avtobus tələbə gəlib səninlə görüşmək istəyir. Yəni, eşitmişdilər ki, oradayım, gəlmişdilər, sağ olsunlar. Bir-iki saat məsəl üçün onlar məni sual cavaba tutdular. Əlbəttə, siz o qurultayda özünüz iştirak eləsəydiniz, görüşüb bu söhbətləri də eləyərdik və bundan sonra çalışın, özür qurultaylarda iştirak eləyin, mən də çox dəvət eləyirlər. Allah eləyər, Bakıda görüşərik, ya o qurultayların, simpozyumların birində söhbəti orada davam elətdirərik. İnşallah, inşallah. Əgər bəlkə də təsadüfdən bəşə yəni qarşılaşdıq, amma sizin təbii ki, adınızı çox uzun zamandan bəri duymuşam. Arif Acaldan çox eşitmişəm sizin adınızı. Və söz düşmüşkən, əgər bəlkə də siz də dəvətlisiniz, aynı ikisində Fətihədə bir qurultay keçir türk halklarının, başqa halkların mədəniyyətinə təsiri. Bəlkə təsadüfən əgər dəvətlisinizsə, mütləq sizdən görüşməkdən kıvanç duyaram, böyük məmniyyətim. Dəvətliyəm, amma gedə bilməyəcəm ora. Çox təşəkkür edəm Sayın Firudin bəy, sizinlə görüşdüyüm tanışdığım üçün doğrudan mənim üçün böyük fərəhdir. Və bu yöndə də bir böyüm olaraq mənə də yardım əlinizi uzatsanız daha güzel olar, çünki bunun sonuna gedib çatmaq istərdim. Arif Acal adını çəksin, o da Tartuda. Bəli, Lotman'ın tələbəsi oldu. Evet, Lotman çox böyük alim idi və Arif onun çox böyük xeyri dəydi. Bugün İstanbulda Arif dəyək universitetlərdə dərs verirsə, həmin o Tartuda aldığı elmin nəticəsidir. Çox
savaddı, biz tergaç kimi orada yetişti. Ben size de arz ediyorum ki Tartu çok tarihi olan biz üniversitede özde orada çok görkemli alimler ders deyipti. Ben size ne arzulardım, tövsiyelerdim. Orada Karaimler var. O Litva, yani, Litva'da da onlar daha çok. Yakındır Litva'da. Yakındır. İmkanlı ola gidip onların folklorunu, onların diliyle bağlı mesela. Çünkü onlar bir müddet, bir neçe ilden sonra da onlar eriyip gidecekler. Belki de sen son tevkatçı olacaksan ki o Baltik yakasında yaşayan Karaimlerle görüşüp onların değişik folklorundan nümuneleri kayıt alıp sen ya dil faktarından atalar sözü o Türk dili için çok gerekli faktör olacak. İmkanınız olsa ondan istifade edin. Çok teşekkür ederim tövsiyeniz için Sayın Firudin Bey. Sizi sevindirebilirim ki artık 6 yıl bundan evvel Litva'ya gidip Del Hasan diye onların bir büyük bir kendi var, köyü var. Arası bir 300-400 adam meskunlaşan bir kentti. Onların da başçısı Del Hasan'dı. Del Hasan'la görüşüp çok teşekkürler olsun ki birinci vaxtını defa görüştüm. Yani benim bilgiler almışam. Kobeskaya deyilen onların çok ünlü, çok büyük alimlerinden biri. En zamanda Litva'nın hem Estonya'da hem Türkiye'de, şimdi de Helsinki'de büyük elçiliği vazifesinde çalışmaktadır. Onunla alakalarımız var. Ve bilgi olarak siz deyim ki, ben artık 13 yıldır Tartu Üniversitesi'nde Türk Dil Mərkəzi açmışıq sayınızda, yani orayı yürütmekte, orayı yönetmekte devam edirəm. Bəli, dedikleriniz çok doğrudur. Tartu Üniversitesi çok əndər üniversitelerden biridir. İnşallah çalışmalarımızın görüntüsü olarak da bəzi kitablarımızı karşılaştığımızda size təqdim edirəm. Size can sağlığı, möhkəm can sağlığı arz edirəm. Sizin kimi bilginlerinizə çok ihtiyacımız var. Mən də kendi çapımızda aydınlattığınız için size çok teşekkür ederim. Sağ olun. Mən də size uğurlar arzuluyorum. Oldu. Çok sağ olun. Teşekkürler Sayın Firidun Bey. Sizi bu günleri yani çok yordu. Uzun oldu programınız. Xaqan Bey'e de minnettarlığımızı bildiririk. Beləliklə de sanırım əlavə bir sözünüz varsa Firidun Bey buyurun. Olmasa biz programımızı ben size can sağlığı arzuluyorum. Növbəti görüşdə, növbəti verilişdə əlbəttə dövlətçilik tarixindən söhbətimiz var. Türk dövlətçiliyi tarixi, bəli. O haqda söhbət eləyəcək. Minnətdar, çox sağ olun. Əziz və hörmətli tamaşaçılar, programımız burada sona çatır və biz kimik verilişində o silsilədən biz yenə də bu günləri hansı nəzəriyyə əsasında bizə gəlmə xalq deyirlər və onun ətrafındakı dil, dil faktorları ki, inşallah biz növbəti həftədən Sayın Profesorun özünün dediyi kimi Türk dövlətçilik tarixi. Tamaşaçılarımız hazırlaşa bilər. Yəni, mənim bildiyimə görə bu günləri Azərbaycanlılar otağı, Paltak otağında Sayın Doktor Bey Süleymani bu verilişi yayırmış. Ona da öz təşəkkürümüzü bildiririk. Və növbəti, yəni həftə üçün mən istərdim ki, soydaşlarımız istəsələr hazırlaşsınlar, sualları olsa Türk dövlətçilik tarixi. Geniş bir bu da mövzudur, təbii bu ətrafda söhbət olunacaqdır. Bugün üçün bu qədər bizim verilişimiz və təkrar bildirmək istəyirəm ki, ayın 16-sından Günas TV, yəni bu ayın 16-sından Günas TV yeni bir peyk vasitəsilə, yəni mahvarı ilə efirdə olacaqdır. Hotbird adında 13 dərəcə east, 11.411 horizontal və 27.500 simbol reytidir. Biz ətraflı məlumatı yəqin ki yerləşdirəcəyik web sitələrdə olacaq və Sayın Əhməd bəy Obalı sabah bu haqda yenə də ətraflı tamaşaçılarımıza məlumat verəcəkdir. Programımız sona yetdi əziz tamaşaçılar. Yəni canlı verilişimiz burada bitdi. Hamınızı Allah'a tapşırıb və istərdik ki Günas TV-nin programlarını izləyin. Programımız davam edəcək yəni. Sağ salamat qalın, Günas TV ilə qalın. Hələlik.